Dövlət Miqrasiya Xidmətində də 2017-ci ilin yekunlarına həsr olunan müşavirə keçirilib. Müşavirədə Dövlət Miqrasiya Xidmətinin rəisi, 2-ci dərəcəli Dövlət Miqrasiya Xidməti müşaviri Firudun Nəbiyev hesabat məruzəsi ilə çıxış edib. Bildirib ki, 2017-ci ildə ölkəmiz bir sıra uğurlara imza atıb. Sonra xidmət rəisi, müasir dünyada miqrasiya proseslərinə Azərbaycan reallığı kontekstində ətraflı nəzər salıb. Məlumat verib ki, miqrasiya məsələlərinin bugün beynəlxalq aləmdə aktual olduğu vaxtda ölkəmizdə miqrasiya prosesləri üzərində dövlət nəzarətini həyata keçirən qurumun beynəlxalq əlaqələri 2017-ci ildə daha da genişləndirilib, bir sıra ölkələrlə iki tərəfli və çox tərəfli əsaslarla münasibətlər inkişaf etdirilib. Dövlət Miqrasiya Xidməti ilə Beynəlxalq Miqrasiya Təşkilatı arasında Azərbaycandan miqrantların könüllü qayıdışına yardım üzrə pilot layihənin həyata keçirməsinə dair 2016-cı ildə imzalanan əməkdaşlıq sazişi təsdiq edilərək hazırda icrasına başlanılıb. Hesabat dövründə 2.570.014 halda 1.432.700 əcnəbinin Azərbaycana girişi, 2.579.004 halda isə 1.439.023 əcnəbinin ölkədən çıxışı qeydə alınıb. Ölkəyə girişi qeydə alınan əcnəblərdən 720.024 nəfəri olduğu yer üzrə qeydiyyat alınıb. Ölkə vətəndaşlığına qəbul, bərpa, xitam və vətəndaşlıq mənsubiyyətinin müəyyənləşdirilməsi ilə bağlı 88.743 müraciət daxil olub. Hesabat ilində bir sıra təşkilatlı tədbirlər həyata keçirilib, miqrasiya siyasətinin müasir dövrün tələblərinə uyğun formalaşdırılması istiqamətində əhəmiyyətli işlər görülüb. Ölkə rəhbərliyinin qayğısının nümunəsi kimi hesabat ilində Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyev xidmətin əməkdaşlarını ali xüsusi rütbələrə layiq görüb, orden və medallarla təltif edib, fəxradlar verib. Müşavirələrdə müzakirə edilən məsələlərə dair müvafiq qərarlar qəbul edilib. Nuranə Məmmədyarova, Carçı.